Hər vaxtınız xeyirli olsun, dropshipping təliminin 4-cü bölümündə xoş gördük. Bu bölümdə artıq məhsullar tapacağıq və həmin məhsulları eBay-də necə satışa qoymaq olar onu görəcəyik. Təbii ki, siz ilk növbədə bu satışa qoyma hissəsindən istifadə edə bilmirsiniz, çünki sizin Pioneer hesabınız təsdiqlənməyib. Amma ən azından Pioneer hesabınız təsdiqlənənə kimi doğru məhsulu necə tapmaq lazımdır, bunu öyrənin və məhsullar tapın ki, Pioneer hesabı təsdiqlənəndən sonra bir də məhsul araşdırmağa vaxt itirməyin. Yəni, hesab təsdiqlənəndən sonra birbaşa məhsulları satışa çıxar. Deməli, ilk növbədə bizə nə lazımdır? Google-a daxil oluruq. İlk hissədə ebay.com yazırıq təbii ki. Daha sonra Google-un növbəti səhifəsində tədarikçimizi yazırıq. Məndə Amazon olduğuna görə Amazon yazıram. Və üçüncü hissədə isə eBay Fee Calculator yazırıq. Bu da eBay-dəki komissiyaları hesablamağa kömək edir. Bunların hamısını yazandan sonra məhsul araşdırmağa başlaya bilərik. Mən ilk növbədə Amazondan başlamaq istəyirəm, çünki məndə Amazon Prime hesabıdır və buna görə də satılmalar pulsuzdur. Üstəlik, daha ucuz məhsulları tapa bilərəm. Əgər Amazonda yenisinizsə, yəni beyninizdə bir məhsul axtarmaq yoxdursa, burada bestseller hissəsinə daxil ola bilərsiniz. Burada Amazonda satılan, daha çox satılan məhsullar göstərilir. Və bu satılan məhsullara çox güman ki, tələbat var və ona görə də biz bu məhsulları axtara bilərik. İlk növbədə burada bestseller hissəsində kateqoriyalara ayırıblar, məsəl üçün oyuncaqlar, oyunlar, avtomobil üçün məhsullar, gözəllik və s. Biz avtomobil üçün olan hissədən birini yoxlayaq. Burada belə bir gel var. Bu, avtomobildəki tozlar və s. şeyləri təmizləmək üçündür. Bunun adını Ctrl-C ilə kopyalayıram və gəlirəm eBay-də bunu Ctrl-V ilə yapışdırıb axtarışa verirəm. Axtarışa verəndə buna bənzər məhsullar görürəm. Amma bununla eyni məhsul yoxdur. Daha doğrusu var və bunlar da çox satılmayıb. Məsələn, bu məhsulu baxaq. Bir dənə satılıb, o da 4 dekabrda. Qiyməti isə 10.85-dir, burada qiymət 7.99-dur. Bu məhsuldan çıxaq. Baxaq görə bunu başqa hansı qiymətə satan var. $25.81-ə də satıblar, bu çox güman ki, çoxdan olub. $13.73 Buna bax, satılıb baxaq. $26. Bu məhsul demək olar ki, çox axtarılmayan məhsuldur. Ona görə də hələ ki, başqa məhsulları araşdıraq, amma bunu da bir yerə qeyd edə bilərik. Məsələn, burada belə bir pəncərə yaradırıq və ana səhifəmizə düşsün. Lazım olsa bu məhsula yenidən qayıdıb axtarış edə bilərik. İndi isə geri qayıdırıq. Burada gözəllik və s. hissəsində də məhsullar var. Bunları da araşdıraq. Biz ilk növbədə ucuz məhsullar tapmalıyıq ki, nə qədər ucuz məhsullar tapsaq, bir o qədər çox məhsul alıb sata bilərik. Ona görə də ilk hissələrdə, yəni eBay-ə ilk başladığımız müddətdə ucuz məhsullar tapmalıyıq. Məsəl üçün, belə bir məhsul var. Açığı bu məhsulun nə olduğunu, nə işə yaradığını bilmirəm, amma adını kopyalayaq. Və eBay-də axtarışa verək. Bununla eyni məhsul görmürəm hal-hazırda. Bir dənəsi var deyəsən. Aha, bununla eyni məhsuldur, amma bu da yeni siyahıya verilib və çox güman ki, satılmayıb. Satılmayıb və yeni siyahıya verilib. Bu məhsuldan da geri çıxırıq və elə gözəllik hissəsində davam edir. Görək, başqa nə məhsullar var. Ucuz məhsullara baxmaq lazımdır. Məsəl üçün, belə bir məhsul var. Bunun dəsində nə olduğunu bilmirəm. Amma adını kopyalayaq, eBay-ə yapışdıraq. Eyni məhsuldur və 13.74-də 20 dənəsi satılıb. Çox güman ki, bu məhsul yaxşı məhsuldur. Ona görə də buna daxil olaq, görək nə vaxt satılıb. Burada son alış tarixlərini görə bilərsiniz. 10 dekabr, 10 dekabr, 9 dekabr, 8 dekabr, 8 dekabr, hətta 8 dekabrda 2 dənəsi satılıb. Demək olar ki, dekabr ayı ərzində bundan 17-18 dənəsi satılıb.
Deməli bu məhsul yaxşı məhsuldur. Alınan məhsuldur. Ona görə də bu məhsulu araşdırmağa davam edirik. Hələ ki ən ucuz qiymət 12.21-dir. Ən ucuz qiymət. Araşdıraq görək başqa ucuz qiymətə var. 12.85-ə var. 13.17-yə var. 12.71-ə var. 12.47. Buradan etsəydi 12.21. Deməli bu məhsul ən ucuz 12.21-dir. Yəni başqa qiyməti görmürəm. eBay-dən etsədi bu 8.60. Bu 12.21 olan məhsulu götürək. Artıq 2 dənəsi satılıb. Bu da 10 dekabrda. Deməli bu məhsulu biz paylaşmalıyıq. Geri qayıdıram və bu məhsulun özəlliklərini yoxlamaq lazımdır. Şəkildə baxanda burada əsas ölçüsü və çəkisidir ilk növbədə. Burada 59 milli görsənir. Görək burada neçədir. Burada da 59 millidir. Başqa çox güman ki, eynidir bütün özəllikləri. Hətta şəkilləri belə Amazondakı ilə eynidir və ola bilər ki, hətta bu satıcı dropshipperdir və Amazondan bu məhsulu götürüb. Ona görə də biz bu məhsulu artıq rəqib ola bilərik. İndi gəlirik Amazona. Bunu kartımıza əlavə edirik ki, öyrənək görək bu məhsulun dəqiq qiyməti nə qədər olacaq. Kartımıza əlavə edəndən sonra burada bir dənə adres seçək. Səhv seçdim. Burada bir dənə adres seçək. Adres seçəndən sonra məhsul 8.60 idi qiyməti. Təbii ki, məndə prime olduğuna görə çatdırılmalar pulsuzdur. Ümumi komissiya ilə birlikdə 9.20 olacaq. Ona görə də bu qiyməti kopyalayırıq və gəlirik burada kalkulyator hissəsində məhsulun qiyməti hissəsində bunu yapışdırırıq. Daha sonra bu məhsul burada 12.21-dir. Biz bundan daha aşağı satmalıyıq ki, bu məhsulu bizdən alsınlar. Ona görə də qiymətini 12.19 qoyuram. Qiyməti belə qoyandan sonra burada bizim gəlirimiz görsənir. 1 dollar 12 sent. eBay-də 1 dollar 87 sent komissiyadır. Deməli, burada 1 dollar 12 sent bizim gəlirimizdir. Aşağı yuxarı təxminən 1 dollar olacaq, çünki bu sayt o qədər dəqiq demir. Amma biz ilk başlarda məhsuldan çox gəlir götürməyi düşünmürük. Çünki bizim yeni başlayanda əsas məqsədimiz daha çox satış eləmək və eBay-in güvənini qazanmaqdır. Hətta yeni başlayanlar üçün belə bu məhsul çox yaxşı bir məhsuldur, çünki üstündən təxminən 1 dollar, yəni 10%-ə qədər gəlir götürürük. Hətta 10%-dən daha çox. Və demək olar ki, biz məhsulu artıq paylaşmağa başlamalıyıq. Sağ hissədə məhsulun eBay-dəki səhifəsini qoyuram, sol hissədə Amazona gəlirəm və məhsulun Amazondakı səhifəsini açıram. Çünki bundan artıq bizə lazım olacaq. Orta hissəyə daxil olurum və artıq burada satışı həyata keçirə bilərəm. Birbaşa eBay-in ana səhifəsindən satış hissəsinə daxil olaraq satışı həyata keçirmək mümkündür. Burada siyahı yarat sözünə basırıq və sadə siyahı seçirik. Seçəndən sonra bizə hansı məhsul axtarırsınız soruşur. Və biz bu məhsulun adını eBay-dən kopyalayırıq, bura yapışdırırıq. Axtarış hissəsinə basanda burada ona bənzər məhsullar göstərir, bizim məhsul buydu. Burada məhsulun vəziyyətini soruşur. Məhsul yenidir və qutu ilə birlikdədir, məhsul yenidir və qutusuzdur. Amazona gəlirik, Amazonda məhsulun qutusunu görmürəm, çox güman ki, qutusuz göndərirlər, ona görə də qutusuzu seçirəm. İləri gedəndən sonra artıq burada məhsulun şəkillərini və başqa özəlliklərini yazmaq lazımdır. Şəkillər üçün gəlirəm Amazona. Amazondan şəkilləri bir-bir seçib yükləyə bilərəm. Çünki burada keyfiyyətli şəkilləri yükləyirlər. Və başlayıram bir-bir Amazondan şəkilləri yükləməyə. Amazondan yüklədiyim şəkilləri bir-bir bura əlavə edirəm. Bəzi şəkillər keyfiyyətsiz ola bilər, ona görə də onları silmək lazımdır. Başqa hansı şəkillər qaldı?
Bütün şəkilləri yükləyəndən sonra şəkilləri öz istəyimə görə sıralayıram. Məsələn, mən istəyirəm ki, birinci məsulun öz şəkli olsun, daha sonra kutusunun arxa hissəsinin şəkli olsun, daha sonra məsulun bir qadın istifadə edəndə şəkli olsun, sonra yenə məsulun özü, daha sonra bir kişi istifadə edəndə şəkli olsun, ən axırda isə bəzi özəlliklər və s. olsun, yazılar. Aşağı inəndə burada başlıq hissəsi var, burada məsulun təbii ki adıdır, biz məsulun adını bununla eyni edirik, çünki bizim rəqimimiz budur. Və artıq bu məsulu axtaranda bizim də məsulumuz ora çıxacaq. Daha sonra aşağı inirik, burada alt başlıqdır. Buna görə bizdən 2 dollar pul tutacaq və ehtiyac yoxdur. Kateqoriyası avtomatik olaraq seçilib. Brand Mille Organics, yenə də baxırıq görək, düzdür Amazon'da. Mille Organics, bəli, düzdür. Burada yazmayıblar, amma düzdür. Bütün özellikleri burada var, yəni bizim başqa hiss edilməyə ehtiyacımız yoxdur. Siz əgər məhsulu yükləyirsinizsə və məhsullarda bu özellikler dolu deyilsə, bunları maksimum şəkildə doldurmağa çalışın. Çünki bu özellikler nə qədər dolu olsa, məhsul axtarışda bir o qədər çox önə çıxır. Burada artıq biz məhsulu kataloqdan seçdiyimizə görə bütün özellikler avtomatik şəkildə doldurulub. Bizə lazımdır ki, sadəcə məhsulun digər özelliklerini yazıq, məhsulun açıqlamasını yazıq. Aşağıda isə açıqlama hissəsi var. Burada indi məhsulun açıqlaması yazmalıyam. Gəlirəm Amazon'a. Buradan Amazon'dakı açıqlamaları kopyalayıb oraya yapışdıra bilərəm. İlk növbədə mən istəyirəm məhsulun adını yazın. Məhsulun adını yazından sonra bir neçə sətir aşağıda başlayıram məhsul haqqında məlumatlar yazmağa. Daha sonra biraz aşağıya inib məhsul haqqında əlavə məlumatlar yazıram. Və ən sonunda da məhsul haqqında başqa nə yaza bilərəm, onlara baxıram. Bu yazıları da kopyalayıq, yapışdıraq, çünki açıqlama nə qədər geniş olsa bir o qədər yaxşıdır. Aha, məncə bu qədər bəsdir. İndi isə gəldik məhsulun satış hissəsinə. Burada qiymət yazılıb, format hal-hazırda al formatdır. Yəni, birbaşa sat pulu verəcəklər, məhsul alacaqlar. Burada aksiyon hissəsində qiymət artırma yolu iləndir. Buna ehtiyac yoxdur. Ancaq nağd qiyməti satın məhsullarınızı. Qiymət, təbii ki, gəlirik burada kalkulyatorda. 12-19-u kopyalayırıq. Gətirib burada yapışdırırıq. Məhsulun dəyəri. Burada məhsulun dəyəri bir dənədir. Məndə hal-hazırda limit çox olduğuna görə mən bunu 4-5 və s. başqa şeylər qoya bilərəm. Amma siz ilk başlarda hər məhsulundan bir dənəsini qoyun ki, sizdə limit az olacaq. Çox yer tutmasın. Daha sonra məhsul satılandan sonra gəlib həmin məhsulu yenə dəyərini 1 qoya bilərsiniz. Amma ilk başlarda həmişə məhsulun dəyərini 1 qoyun. Daha sonra sizin limitləriniz artanda təbii ki, məhsullarınızın dəyərini 5, 6 və s. qoya bilərsiniz. Mən burada məhsulun dəyərini 3 qoyuram. Hələ ki, ilk başlarda və enirəm aşağıya. Burada təşkilər qəbul et hissəsi var. Bunu bağlı eləyəndə sizə heç kim təklif verə bilməyəcək. Məsəl üçün, bəzilər deyə bilər ki, mən istəyirəm ki, qiymət 12 dollardan olsun. Və yaxud 3 dənəsini alacağım bu məhsulundan, bunu mənə 12 dollara verərsənmi? Bu kimi təşkilər ola bilər, onun görə də təşkiləri hər ehtimalı qarşı açıq qoyun. Burada çatdırılma servisi var. Çatdırılma servisində bir çox şirkətlər var, yəni çatdırılma şirkətləri. Mən FedEx Group Economy qoymuşam. Təbii ki, bu çatdırılma bizim məsuliyyətimizdə olan bir şey deyil. Amazonda həmin satıcı bu məhsulu nə ilə çatdırırsa, biz də o məhsulu onunla çatdırmış oluruq. Amma burada formal olaraq bunu qoyuram. Burada free shipping-dir, yəni çatdırılma bizdən olacaq. Daha sonra indirik aşağı. International shipping, yəni başqa ölkələrə çatdırılma. Bu yoxdur, bunu seçməyin. Returns, yəni geri dönüşlər, bunların da hamısını bizdən olacaq. Burada ödəmə haqqında məlumatlar var və məhsulun yeri var. Bunları birazdan dəyişməyə göstərəcəm sizə. Bu hələ ki, mənim hesabımdadır. Buradakı listi sözünə basandan sonra məhsulu satışa çıxarmış oluruq. Deyir ki, artıq sizin məhsulunuz siyahlandı. Bunu da qəbul edəndən sonra burada satış hissəsində siyahladığımız məhsulları görə bilərik. Burada məhsullar haqqında məlumatları da görə bilərik. Buna daha sonra baxa bilərsiniz. Beləcə məhsulu araşdırdıq və həmin məhsulu necə siyahlamaq lazımdır onu gördük. Və indi isə gəlin başqa bir hesabda, yəni Payoneer hesabı aktiv olmayan bir hesabda məhsulu siyahıya qoymağa çalışaq və oradan nələrin baş verəcəyini özümüz görək.
Mən burada yeni bir səhifə açıram. Burada şey B hesabına daxil olurum. Bu da yeni bir EB hesabıdır. Burada hələ ki Pioneer aktiv olunmayıb. Və indi burada satışa qoymağa çalışaq ki, nə baş verir. Yenə buradan sell hissəsinə gəlirəm. Məhsul siyahıla deyirəm. Və təbii ki, məhsulumuzun adını yazmaq lazımdır. Gəlirəm buradan məhsulun adını kopyalayıram yenə. Axtarışa verim. Yenə məhsul seçirəm. Qutusuz deyirəm və davam edirəm. Yenə buradan məhsulun şəkillərini yükləmək lazımdır. Məhsulların şəkillərini də buradan yükləyə bilərəm. Təbii ki, bunu paylaşmayacağımıza görə bitkinə şəkili qoysam bəsdir. Şəkilləri yüklədik. Enirik aşağı isə başlıq olduğu kimi kateqoriyalar yenə avtomatik olaraq seçilib. Bunları dediyim kimi bacardığınız qədər doldurun. Enirik aşağı yenə məhsulun vəziyyətinə yeni yazıram. Burada yenə açıqlamalar yazmaq lazımdır. Gəlirəm buradan kiçik açıqlamaları kopyalayıram, yazıram. Zaten bu məhsul satışa qoymayacağımıza görə o qədər çox doldurmağa ehtiyac yoxdur. Yenə enirəm aşağı. Burada gördüyünüz kimi format birbaşa açıq artdırmadır Türklər demişkən. Bunu nağd satışa qoyuram. Qiyməti də qoyuram yenə. 12-19. Dəyəri 1-dir və gələn təklifləri qəbul et sözünə basıram buradan. Burada istəsəniz məhsulunuzu növbəti bir vaxta, məsəl üçün ayın axırına, ayın 15-nə istənilən bir vaxta planlaya bilərsiniz. Bunu basanda burada günü və s. seçirsiniz, məhsul həmin gün satışa çıxardır. Amma ehtiyac yoxdur, biz indi satışa çıxarmaq istəyirik. Bunlar avtomatikdir. Burada avtomatik olaraq bu şirkəti seçib satdırma olaraq. Amma biz istəsək başqa şirkətlə əlavə edə bilərik ya da bu qala bilər. Zaten dediyim kimi satdırma hissəsi bizim məsuliyyətimizdə deyil. Pulsuz satdırılmanı seçirəm. Satdırılma gününə burada eyni biznes günü seçirəm. Satdırılma kampaniyasından eyni gündə satılacaq. Payment ödəmə hissəsinə gedirəm. Burada öncədən ödəmə seçirəm. Daha sonra burada məhsulun yeri. Məhsulun yerini Bakını seçməyin. Çünki alıcı baxacaq ki, məhsul Azərbaycandadır və mən Amerikada yaşayıram. Bu məhsul necə ola bilər ki, mənə gəlsin. Bunu Kaliforniya və s. seçə bilərsiniz. Gələk yapışdıraq. Əla. İndi yenə məhsul satışa qoymağa çalışırıq. Davam etdirdik. Artıq biz burada Pioneer hesabımızı bağlamalıyıq. Və burada yenə davam edirik. Burada nömrələrimiz və s. yazılıb. İlk növbədə text me deyəcəyik. Bunu davam etmək istəmirəm, çünki hal-hazırda bu kodu göndərmək və s. videonun uzamasını istəmirəm. Amma hər şey necə olduğunu bilirsiniz. Məhsul satışa qoymağa çalışın. Məhsul satışa qoymaq istəyəndə Pioneer hesabınızı bağlayacaqsınız və Pioneer hesabınızı da bu addımlarla bağlayırsınız. İlk növbədə sizə kod gəlir, daha sonra hesablarınızı sinxronlaşdırırsınız, öz məlumatlarınızı əlavə edirsiniz və artıq Pioneer hesabınız eBay-ə bağlanmış olur. Mən eBay-ə geri qayıdıram və videonu burada bitirmək istəyirəm. Ümid edirəm ki, faydalı oldu. Gələn videolarda görüşmək ümidi ilə hələlik.